Laçın rayonunun Qarqışlar kəndindən Azərbaycan xalqına və başqa da olmaqla şəhid qardaşımız olan cənab polkovnik leytenant Məmmədov Sultan Akifoğlunun ailəsinə, yaxınlarına, yanımda olan hal-hazırda 2-ci Qarabağ döyüşündə iştirak etmiş leytenant əsgər yoldaşlarımla birlikdə salamlar göndərirəm. Qeyd eləmək istəyirəm ki, cənab polkovnik leytenant Məmmədov Sultan Akifoğlu Subhovşan Ağdərə istiqamətində gedən döyüşlərdə qəhrəmancasına iştirak etmiş və sonunda da qəhrəmancasına şəhid olmuşdur. Buradan onun ailəsinə başsağlığı bildirirəm. İnşallah məkanı cənnət olsun. Onu demək istəyirəm ki, cənab polkovnik gözəl bir yan tanıdığımız kimi gözəl bir ailə başçısı olmuşdur, gözəl bir ata olmuşdur, gözəl bir qardaş olmuşdur. Buradan onun ailəsindən səslənirəm. Oğlunuzun qanı yerdə qalmadı, qisası alındı. Allah cəmi şəhidlərimizə, başda da cənab polkovnikimizə, Məmmədov Sultan Akifoğluna gəni-gəni rəhmət eləsin. Nişanlı zəhmət olsun inşallah. Amin. Amin. Şəhidlər ölməz, vətən bölünməz. Qarabağ Azərbaycandır!